Balakəndə də vətəndaşların sağlamlığının qorunması, sanitar rejimin tələblərinin riayət edilməsi məqsədilə rayon polis şöbələrinin əməkdaşları tərəfindən tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, maddi yardımın verilməsi ilə bağlı rayonda poçt məntəqələrinin, bankların, idarələrin qarşısına toplaşan vətəndaşlara polis əməkdaşları tərəfindən sanitar rejimin tələbləri izah olunub, sosial məsafənin qorunması tələb edilib. Həmçinin polis şöbəsinin əməkdaşları tərəfindən maskadan istifadə etməyənlərə tibbi maska paylanılıb. Görülən bu tədbirdən çox razıyam. Prezidentimizdən də çox razıyıq ki, bizə belə təşrifdə buyurub. Qaydalara riayət etmək bizim borcumuzdur. Karantin rejimi qaydalarının yumşaldılmasına baxmayaraq, pandemiyanın ölkə ərazisində yayılmasının qarşısını alması məqsədilə Balakən rayon polis şöbəsi əməkdaşları tərəfindən tədbirlər davam etdirilir. Əhali arasında maarifləndirici, izah edici söhbətlər aparılır. Əhalinin daha çox sıx toplaşdığı poçt məntəqələrində, bankların qarşısında, idarələrin qarşısında xidmət gücləndirilmiş iş rejimində davam etdirilir. Əhali arasında 2 metrlik məsafənin qorunması istiqamətində söhbətlər aparılır. Eyni zamanda qoruyucu maskalar polis şöbəsi əməkdaşları tərəfindən paylanılır.